yoluxma sayıcı yüzü qalxırsa karantin rejimini sərtləşdirmək lazım deyil. Lakin əgər yoluxma pik həddə çatarsa, o zaman sərt karantin rejimi mütləqdir. Hazırki situasiyada buna gərək duymuram. Bu sözləri Profesör Adil Qeybulla bildirib. Onun sözlərinə görə, hazırki şəraitə görə karantin rejiminin sərtləşdirilməsi uyğun deyil. İndi Avropada koronavirusun Britaniya ştammı geniş şəkildə yayılır. Buna görə də bəzi ölkələrdə karantin rejimi sərtləşdirilir. Azərbaycanda isə hələ ki bu ştammın yayılması müşahidə edilmir. Əgər yayılarsa, mövcud vəziyyət təhlil edilib, qərar qəbul oluna bilər. Profesor hesab edir ki, iyun ayına qədər biz pandemiyadan yaxa qurtara bilərik. Hesab edirəm ki, iyun ayında biz pandemiyanı tam nəzarət altına ala biləcəyik. Ümumdünya Səhiyyə Təşkilatı da bu yöndə müsbət açıqlamalar verir. Ona görə də düşünmürəm ki, bu ili də ötən il olduğu kimi sərt karantin rejimində qapalı vəziyyətdə keçirək.